Qarabağda atəş səsləri yenidən eşidilməyə başlayıb. Ermənistanın hərbi təxribatlar nəticəsində Azərbaycanın müxtəlif ərazilərinə, Şuşa, Kəlbəcər və Naxçıvana atəş açılır. Qarabağdakı Rusiya sülh məramlılarının nəzarətində olan ərazilərdə cəmləşən erməni separatçılarının təxribatları davam edərsə, Azərbaycan yaxın müddətdə antiterror əməliyyatları keçirə bilərmi? Azərbaycan hər an antiterror əməliyyatlarına hazır olmalıdır. Hər gün bizim torpaqlarımız təmizlənə bilər. Bu sözleri açıqlamasında millet vəkili Sabir Rüstəmxanlı deyib. Onun sözlərinə görə sülh məramlılar öhdəliklərini yerinə yetirməli və separatçılara təsir göstərməlidir. Kürəyimizdən bizə atəş açılırsa, bu artıq sülh məramlı qüvvə deyil. Deməli, separatçıları bəsləyirlər ki, bizə təzyiq göstərsinlər. Ona görə də təxribatçı qruplar yerindəcə susdurulmalıdır. Həm bizim silahlı qüvvələrimiz tərəfindən, həm də Rusiyanın sülh məramlıları tərəfindən bu işlər həll olunmalıdır. Biz bu kimi təxribatları çox görmüşük. Bununla bizi yeni bir müharibəyə gətirib çıxarmaq istəyirlər. Azərbaycan isə müharibə dövründə göstərdi ki, savaş Ermənistana necə baha başa gəldi. Bundan sonra daha ağır ola bilər. Ona görə də Ermənistanın hər dəfə öyrədib göndərdiyi təxribatçı qüvvələrin taleyini görməlidir ki, dərs olsun. Deputat Sevil Mikayılova isə deyib ki, Azərbaycana qarşı təxribatların cavabı tez bir zamanda verilir. Son zamanlar ərazilərimizdə bizə qarşı separatçı qüvvələr tərəfindən edilən təxribatları görürük. Azərbaycan ordusu tez bir zamanda buna qarşılıq verir. Əlbəttə ki, bu təxribatların əsas hədəflərinin bizə nə olduğu məlumdur. Vəziyyəti gərginləşdirmək, diqqəti separatçıların üzərinə çəkmək. Sərhəddə delimitasiya və demarkasiya proseslərinin getdiyi dönəmdə vəziyyəti bu cür gərginləşdirməyə və Azərbaycanı geri çəkməyə çağırırlar. Xüsusilə qeyd etmək lazımdır ki, beynəlxalq hüquqda da Azərbaycana dəstək var. Belə olan halda Ermənistan vəziyyəti gərginləşdirməyə, maraqlı qüvvələri ortaya çıxarmağa çalışır. Düşmən tərəfi anlamalıdır ki, 10 noyabr bəyannaməsinin şərtləri onun üzərinə götürdüyü bir öhdəlikdir. Bunun icrasından imtina etmək heç bir halda mümkün olmayacaq. Deputat Azər Kərimli isə qeyd edir ki, Qarabağda antiterror əməliyyatı aparmaq Azərbaycanın hüququdur. 44 günlük müharibə dövründə Azərbaycan Ermənistan ordusuna göstərə bildi ki, necə bir gücə malikdir. Bununla da qələbə çaldı. İndiki halda biz Ermənistan tərəfindən təxribat cəhdlərinə şahidlik edirik. Azərbaycan baş verənlərlə əlaqədar Qarabağda antiterror əməliyyatları apara bilər. Bu, Azərbaycanın təbii ki, haqqı və hüququdur. Ermənistan tərəfindən bu həmlələr, pozuntular davam edərsə, Azərbaycan yaxın müddətdə bu yola əl ata bilər deyə Azər Kərimli vurğuluyor.